Hörmətli media nümayəndələri, dəyərli qonaqlar, xanımlar və cənablar, sizin hər birinizi İcbari Sığorta Bürosu adından salamlayıram. Yəni siz misal üçün gecə də məsələn gecə saatlarında belə 9707 SMS göndərsəz, o informasiya sistemi özü dərhal sizə məlumat verəcək. Yoxsa Sebaz öz hamının bildiyi bir səhifədir, orada girib nəqliyyat vasitəsini yazaraq əldə edə bilərsiniz. Amma mənim biraz əvvəl dediyim hansı ki şəxsi kabinetə daxil olma hissəsində artıq orada girib yəni hər hansı bir sorğuya göndərməyə ehtiyac yoxdur. Müraciət eləməyə də ehtiyac yoxdur. Yəni, sistemə daxil oldunuz, orada şəhadətnamələrinizi həm daşınmaz əmlak, həm nəqliyyat vasitələri, həm istihsalatda bədbəxt hadisələr üzrə sığortalı qismində, sığorta olunan qismində vətəndaşlarımız bütün məlumatlarını heç kəsə müraciət etmədən oradan tanış olub, endirib saxlaya bilərlər.